şey video çekeceğim. Ölkəmizdə xalq, ordu və dövlət birliyi sayəsində 44 günlük vətən müharibəmizdə böyük zəfər əldə etdik. Bu qələbənin əldə olunmasında Qubanın Zi kəndindən olan qəhrəman igidlərimizin də öz payı var. Bu qələbədə, bu vətən savaşında Zi kəndindən 20-dən artıq qəhrəman oğulumuz müharibədə iştirak etdi. Onlardan biri Şahin Allahyarov qəhrəmancasına şəhid oldu. Digərləri isə Qazi həm də qəhrəman kimi artıq bugün öz doğma kəndlərinə qayıdırlar və kənd sakinləri onları böyük coşqu ilə qarşılayır. Halal olsun vətən oğullarına. Qürurlanırıq da, əlbəttə ki, bir Azərbaycan vətəndaşı olaraq bizim borcumuz idi. Yəni biz bu borcun öhdəsindən layiqincə gəldik. Cənab Ali Başkomandan başlığı altında. Biz bu neçə ildir işğal altında olan, demək olar ki 30 ildir olan bu torpaqları azad etdik. Bəli, könüllü olaraq Zi kəndindən qatılmışam döyüşlərə. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Yaralı yoldaşlarımıza Allah şəfa versin. Ordumuza Allah can sağlığı versin. Ali Başkomandanımız sağ olsun. Xalqımız sağ olsun. Onların böyük dəstəyi oldu. İnşallah bundan sonra da qələbə bizimləndir. Hərbçilərimizi qarşılayan sakinlər bildirir ki, əldə olunan böyük zəfər Müzəffər Ali Başkomandan və rəşadətli ordumuzun əzminin bəhrəsidir. 30 ildən sonra Ali Başkomandanımızın gücü, möhkəmliyi, mətanəti sayəsində ordumuz gücləndi, canlandı. Ali Başkomandan əbrin gözlədilər, əmir verilən kimi kəşdilər hücuma. Hücuma kəşib 44 gün müddətində müharibə davam elədi. Hər 44 günün hər bir günü qələbə, hər bir günü irəli, hər bir günü nə qədər kənd, nə qədər şəhər, nə qədər rayon. Biz buna fəxr eləyirik. Buna görə ordumuza, müzəffər ordumuza borcluyuq. Buna görə Ali Başkomandamıza borcluyuq. Buna görə bizə dayaq olan Türk qardaşlarımıza borcluyuq. Kimlər bizə kömək eləyib, biz onlara borcluyuq. Döyüşdən qayıdan hərbçilər ilk olaraq vətən müharibəsində şəhid olan şəhid Şahin Allahyarovun məzarını ziyarət edib. Şəhidin xatirəsi yad edilib, ruhuna dualar oxunub. Daha sonra şəhid ailəsi ziyarət olunub. Şəhidin valideynləri döyüşdən qələbə ilə qayıdan hərbçilərimizi böyük sevinclə qarşılayıb. Qeyd edək ki, ötən gün ölkə başçısının sərəncamı ilə şəhid Şahin Allahyarova vətən müharibəsi qəhrəmanının fəxri adı verilib. Prezidentimiz mənim oğluma vətən müharibəsi qəhrəmanı adı verdi. Ona görə prezidentimizə təşəkkür edirik. Çox sağ olsun, minnətdarlığımız bildirir prezidentimizə. Bütün qəhrəman oğlanlarımızla, babalarla fəxr eləyirik biz. Bunlar da mənim üçün bundan sonra Şahinin biridir. Mən bunlarla fəxr eləyirəm. Vətən müharibəsində düşməni məğlub edərək qazandığımız böyük zəfərin və bu qələbədə misilsiz xidmətləri olan hərbçilərimizin şərəfinə qurbanlar kəsilib.